Salam əziz şagirdlər və abituriyentlər. İsim haqqında artıq 4-cü videodur ki, sizin üçün hazırlayıram. Bu dəfəki mövzumuz tutum bildirən nömrətiv sözlər haqqındadır. Nə deməkdir? Ümumiyyətlə tutum bildirən nömrətiv sözlər. Biz dedik ki, konkret isimlər 2 qrupa bölünür: sayılan isimlər və sayılmayan isimlər. Sayılan isimləri ad üstündə saya bildik. Sayılmayan isimləri yenə yəni, ad üstündə saya bilmirik. Bəs bunların həcmini, miqdarını hansı formada göstərə bilərik? ee budaçı sözlərlə göstərə bilərik və həmin sözlərdə tutum bildirən numerativ sözlər adlanır. ee adətən sözlərin burdakı sözlərin tərcümələrini bilmək lazımdır və e, mən artıq qabanı boş qoymuşam çünki e, testlərdə müxtəlif e, sözlər gəlir bu üç nöqtələrin yerinə ona görə də istəmədim ki, konkret bir sözlə yaddaızda qalsın. ee maye halında olanlardan artıq işlənəcək stəkan, damcı, fincan, butulka bu tipli sözlər. Ona görə də bunların hamısını tək-tək əzbərləmək lazımdır. İndi mən test-test oxuyum sizin üçün. A drop of bir damcı, a glass of bir stəkan, a cup of bir fincan, a bottle of bir şüşə, a carton of bir e, karton, a tin of bir konserv, a can of bu da bir konserv, a jar of bir banka, a jug of bir dolça, a bucket of bir vədərə, a gallon of bir qalon a lamp of bir tiçə, a piece of bir parça, a slice of bir dilim, a bar of bir pilitka, a bowl of bir kasa, a box of bir qutu, a pack of bir paket, a pinch of bir çimdik, a pair of bir cüt, a sheet of bir səhifə, a ball of bir top, a spoon of bir qaşıq, a tube of bir qab, a loaf of bir çömbə, a kilo of 1 kilo sack of 1 kisə, a claw of claw of bir diş, a chunk of bir topa, a group of bir qrup, a game of bir oyun, a bunch of bir dəstə, a bouquet of bir buket, a cluster of bir salxım, a range of nə isə dağ silsələsi, məsələn belə bir şey. İndi burada əsas diqqət eləməyi olduğumuz bu 4 ədəd ulduzlu ifadələrimiz var ki, qeydlərimiz var ki, bunlara diqqət eləmək lazımdır. Ümumiyyətlə uşaqlarla yadda saxlağıq, bunlardan mütləq xəbər uzlaşmasında da keçmisiniz. Mən də inşallah gələcəkdə o mövzulara çatanda o barədə e, videolar hazırlayacam. Əgər bizim cümləmizin mübtədası söz önləri ilə ifadə olunubsa, yəni məsələn bu ifadələrdən danışsaq, e, söz önü deyəndə ofdan gedir söhbət. E, of ilə ifadə olunubsa, e, cümləmizin xəbəri. Baxın, bu axırincidən danışıram. Cümləmizin xəbəri of-dan əvvəlki hissə ilə uzlaşmalıdır. Məsələn, burada a pair of jeans dedikdə, yəni xəbərin yanında cins sözü olmasına baxmayaraq, bizim xəbərimiz təkdədir. Buna səbəb of-dan əvvəlki hissə, yəni a pair ifadəsinin təkdə olmasıdır. E, söhbət cinsin, yəni cinslərdən yox, bir cüt cindən gedir. İkinciyə baxaq. two pairs of jeans. Artıq burada a-nın işlənmə səbəbi to pairs ifadəsinin olmasıdır. Qaydağ əvvəlcə ulduzlarımıza e, yazmışam ki, bu ifadələrdə of-dan sonra sayılan isim gələrsə cəmdə olacaq. Hansı ifadələrdə bu yuxarıdaçı adlarını çəkdiyimiz ifadələrdə. Yəni nə deməkdir? Yəni burada bunlar dedik ki, sayılmayan isimlərin işlənmək işlənən ifadələridir. Yəni sayılmayan isimlərin ifadələrini, həcmlərini göstərmək üçün olan ifadələrdir. Ancaq ola bilər ki, Aha, ancaq ola bilər ki, bu ifadələrdən sonra saylan isimdə gəlsin. Əgər saylan isim gələrsə, o aldı artıq mütləq cəmlənməlidir. Məsələn, ebanchov bananas. Bir salxım banan. Yəni ad üstündə bir salxım, bir topa deyiriksə, deməli orada ən azı bir 2 e, nəsə bir şey var da, ha nəyin haqqında danışırıqsa o var. Deməli mütləq bananas cəmd olmalıdır. Bir dəstə gül deyəndə ebanchov flowers. Bunlar saylan isimdir deyə mütləq cəmd olmalıdır. Ancaq aşağıdakı ikinci nümunəyə baxaq. Can of cola, yəni bir konserv qabında olan o dəmir qablarda olan kola. Burada kola sayılmadığına görə təkdir. Amma can of beans, lobiyalar sayıldığına görə və o qutunun, yəni o konserv qabının içində çoxlu lobiya olduğuna görə artıq beans burada cəm də olur. Sonra gəldik a pair of ifadəsinə. Bu ifadədən sonra ismimiz həmişə cəmdə olmalıdır. Yəni bu ifadə belə deyək ki, sayılmayan isimlərlə işinə bilmir və yaxud da özündən sonra sayılan isim, gəl isim gəlibsə mütləq cəmdə olmalıdır. Niyə cəmdə olmalıdır? Çünki pair sözü cüt deməkdir. Cütdə yəni birdən çoxdusa deməli mütləq həmin isim cəmdə olmalıdır. Gəldik a slice of. Sayılan tək isim. Niyə sayılan tək isim? Çünki slice dilim deməkdir. Bəs, niyə təkdə, cəmdə yox? Niyə təkdə? Çünki məsələn mən bir dilim limon deyəndə mən o dilimi bir limondan götürürəm. E, və yaxud da lap bir dilim olmasın, olsun 5 dilim limon. Mən o yenə 5 dilim limonu bir limondan kəsib götürürəm də. Mən 5 dənə limondan hərəsindən bir dilim götürmürəm ki. Bir limonu dilimlərə bölüb onun içindən 5 dənəsini götürürəm. Yəni bir limondan söhbət getdiyinə görə e, limon orada təkdə olur. Məsələn atda dediyim kimi five slices of lemon yenə limon təktədədir çünki bir limonun 5 dilimindən söhbət gedir Növbəti hissədə isimlərin cəmlənməsi